Olmaz dostlar, bu cümle sizinlə böyük bir saat çizəcəyik, yəni çəkəcəyik və bunun üçün biz diametri 140 olan bir saat çəkəcəyik. Saatın diametri 140-dır və bunun üçün biz bu divarda mərkəz nöqtəsini müəyyənləşdirməliyik. Bunun üçün xəkkeşi mərkəz nöqtəsini müəyyənləşdirmişik və mərkəz nöqtəsinin üzərindən bir düz xəkk çizəcəyik və bunun üçün xəkkeşi bu mərkəz nöqtəsinin üzərinə qoyuruq və tərəzi vasitəsilə xəkkeşi tarazlaşdırırıq. Thank you.
gördüğünüz kimi biz ədədlərin hamısını yazmışıq və bu ədədləri yazarkən 7-ci sinifdən 11-ci sinifə qədər çalışıb bütün mövzuları istifadə etmişik. Və bunun üzərinə reklam şirkətindən plastik zakaz elətdirmişik, yəni sifariş elətdirmişik və bu içərisindəki gördüyünüz bu əqrəblər isə Çindən gəlmiş əqrəblərdir və düzdür, sadədir, göstərdir.